Salam əziz abituriyentlər. Bu gün biz sizinlə düzxətlə bərabər sürətlə hərəkət edən mövzusundakı qrafik asılılıqlarına baxacağıq. Birinci sürətin zamandan asılıq qrafikin təhlil eləyirik. Sürət-zaman qrafikində yadda saxlayırıq ki, t oxundan yuxarıda olan hissə hərəkətin x oxu istiqamətində olduğunu göstərir. T oxundan aşağıda olan hissə isə hərəkətin x oxunun əksi istiqamətdə olduğunu göstərir. Və hətta saxlamalıyıq ki, sürət-zaman qrafikində təcil dəyişimi oxların yuxarı istiqamətdə istiqamətlənməsi təcilin müsbət, aşağı istiqamətdə istiqamətlənməsi isə təcilin mənfi olması deməkdir. Verilən qrafikimizdə bizə Düzxəttli bərabər sürətli hərəkət halı verildikdə, bildiyimiz kimi düzxəttli bərabər sürətli hərəkət halında sürətimiz zamandan asılı olmur. Onda verilən qrafikimizdə 2 və 7 nöqtələri düzxəttli bərabər sürətli hərəkət halına uyğundur. Lakin qeyd etməliyik ki, 2 nöqtəsi 2 oxu x oxu istiqamətində düzxəttli bərabər sürətli hərəkət halıdır. Yəni burada biz qeyd edirik ki, bizim təcilimiz a = 0 olur. Sürətimiz isə sabit qiymətdə qalır. Biz 2 qrafikin oxuyanda x oxu istiqamətə düz xətti bərabər sürətlə hərəkət halını qeyd edirik. Lakin 7 qrafikində yenə qeyd edirik ki, təcilimiz 0-a bərabərdir, sürətimiz sabittir, lakin hərəkətimiz x oxunun əksi istiqamətində düz xətti bərabər sürətlə hərəkət halına uyğundur. Sürətin zamandan asılıq qrafikində həmsinin geyinləşən və yavaşlayan hərəkət halları da vardır ki, İndi isə bu qrafiklərə hissələrlə baxaq. Bir qrafiki və deyir ki, bu zaman xəttə asılılıqlar yaranır ki, digər qrafiklərimiz, yəni 1, 3, 6, 8 bunlar xəttə asılılıq qrafiklərinə uyğundur. Qeyd etməliyik ki, bir qrafikində oxumuz yuxarı doğru istiqamətləndiriliyinə istiqamətləndiyinə görə təcilimiz müsbətdir. V0-muzun isə qarşısında müsbət qeyd edirəm içəm. Yəni birinci rüb olaraq V0-muz onsuz da müsbət qiymətə malikdir. Onda deyirik ki, bu hissədə bir oxunda düz sürümüz V bərabərdir V0 üzərinəcəl A vurulsun t ilə təyin olunur. Və göründüyü kimi sürətimiz müsbət, təcilimiz müsbətdir. Bu zaman hərəkətimiz x oxu istiqamətində sürəti bərabərləyən hərəkət halı olacaqdır. Üç qrafiklə diqqət etsək, üç qrafikimiz aşağı istiqamətdedir. Və bu zaman dərici sürətiniz başlan sürətiniz müsbətdir, yəni V0, lakin oxumuz aşağı istiqamətdə olduğuna görə təcilimiz mənfi olacaq, yəni V0 - aT. Bu isə x oxu istiqamətində düzxəttli bərabər yavaşlayandır. Yəni sürət müsbət, təcil mənfi olduqda hərəkət düzxəttli bərabər yavaşlayan hərəkət olur. İndi isə x oxunun əksi istiqamətindəki hallara baxırıq. Altı qrafikinə diqqət etsək, altı qrafiki Ə, bizə v bərabərdir mənfi v0 oxumuz yuxarı olduğuna görə təcilimizin müsbətli ilə götürür. Yəni v0 mənfi v0 üzərinə gəl atır. Burada sürətimiz müsbət, təcilimiz daha doğrusu sürətimiz mənfi, təcilimiz müsbət olduğuna görə hərəkətimiz x oxunun əksi istiqamətdə bərabər yavaşlayandır. 8 qrafikində isə v bərabərdir mənfi v0 Çırrısın oxumuz aşağı istiqamətdə olduğuna görə təcilimiz mənfi olur. Və bu qrafikimiz deyir ki, x oxunun əksi istiqamətində düz xəttli bərabər yeyinləşən hərəkət halına uyğun olacaqdır. Yerdə qalan digər qrafiklərimiz, yəni 4 və 5 qrafiklərinə baxırıq. 4-5 qrafiklərində fərqlilik ondan ibarətdir ki, burada başlanğıc sürət V0-ımız 0-a bərabərdir. Və onda qeyd edərik ki, 4 qrafikində V bərabərdir a vurulsun t ilə təyin olunur. Beş qrafikində isə v bərabərdir mənfi at ifadəsi ilə təyin olunacaqdır. Və hərəkətimizlə buradan məlumdur ki, x oxu istiqamətində bərabər yeyinləşən 4, x oxunun əks istiqamətində bərabər e, yeyinləşən isə beş qrafikimiz olacaqdır. Və həmçinin bilməliyik ki, əgər bizim e, oxumuz t oxu zaman oxu üzərində verilərsə bu cür qeyd eləyirəm. Bu halda verildikdə isə biz deyirik ki, bizim sürətimiz 0-a bərabər olacaqdır. Yəni yenə də ümmləşdiririk sürət-zaman qrafikində T oxu üstlərində, yəni yuxarıda olan hissə x oxu istiqamətində hərəkətdə, T oxundan aşağıda olan hissə isə x oxunun əksi istiqamətində hərəkət hallarına uyğundur. İndi isə koordinatın zamanın aslı qrafikinin təhlilinə baxaq. Koordinatın zamandan asılı qrafikində isə diqqət edəcəyimiz nədir? Verilən qrafikdə oxlarımızın yenə yuxarı istiqamətdə olması deyir ki, sürətin artmağına, aşağı istiqamətdə olması isə sürətin azalmağına uyğundur. Burada qrafikimiz yalnız bərabər sürətlə hərəkət halı qrafiklərdir, çünki yəni biz bunları müşahidə edəcəyik. İlk olaraq bir oxuna diqqət eləyirik. Oxumuz yuxarı istiqamətdə yönəldiyinə görə sürətimizin artdığını qeyd edərik. Onda x = x0 üzərinə gəl vt ifadəsini yazarıq. Və hərəkətimizi oxuduqda x oxu istiqamətində düzxəttli bərabər sürətlə hərəkət halında olduğunu deyirik. Yadda saxlayırıq ki, koordinatın zamandan asılıq qrafikində Sürətimizin müsbət olduğu hissələrin hərəkətin x oxu istiqamətində olduğunu göstərir. Yəni burada bir qrafik x oxu istiqamətində hərəkət alınoyğundur. Həmçinin dörd qrafiki x0 müsbətdir, yəni x bərabərdir vt-yə. Burada da sürətimiz müsbət olduğuna görə hərəkət x oxu istiqamətindədir. Və altı qrafikində də qeyd edirik ki, x bərabərdir mənfi x0 üzərinəcəl VT-yə. Burada da sürətimizin müsbət olduğuna görə hərəkətimiz x oxu istiqamətində olduğunu qeyd edərik. Lakin 3, 5 və 8 qrafiklərində oxumuz aşağı istiqamətdə yönəldiyindən bu zaman sürətimiz mənfi olur. Bu isə hərəkətin x oxunun əksi istiqamətdə olduğunu göstərəcəkdir. Yəni qeyd edərik ki, x = x0 - v * t-yə və yaxud daçı 5 qrafikində x =- vt-yə, 8 qrafikində isə x = -x0 - vt ifadəsini yazarıq. Yəni 3, 5 və 8 qrafikimiz x oxunun əks istiqamətindən düz xətti bərabər sürətlə hərəkət halına uyğundur. Bu daçı sürətin mənfi olduğuna görə. Lakin burada verilən 2 7 qrafiklərinə diqqət etsək, 2 qrafikində həmçinin 7 qrafikində deyirik ki, sürətimiz sıfıra bərabərdir. Sürətimizin sıfıra bərabər olması ximizin sabit olması deməkdir ki, bu da sükunət halına uyğundur. Həmçinin aşağıda 7 hissəsində də sürətimiz 0-dır, hərəkət halı isə sükunət halı olduğunu qeyd edərik. İndi isə koordinatın zamandan asıllığının təcillə yeyinləşən və yavaşlayan hərəkət halları olan qrafiklərinə baxaq.